Salam, hər vaxtınız xeyir olsun. 7-ci sinif riyaziyyat dərsliyindən səhifə 100-ü açırsınız. Bu dərsimizdə perpendikulyar və maillər mövzusunu öyrənəcək. Gördüyünüz kimi dərsimiz balaca bir mövzudur. Balaca olduğu qədər də rahat və sadə bir mövzudur. Əvvəlcə mövzunu izah edəcəm. Daha sonra isə, yəni mövzunun izahından sonra isə keçəcək buradakı tapşırıqları bir-bir işləməyə. Deməli, başlayaq dərsin izahına. Perpendikulyar nədir? Baxın, hər hansı bir düz xətt çəkirəm. Bu düz xətt. Adına deyirəm M düz xətti. Məsələn, M düz xətti. Düzdür. Və M düz xəttinin üzərində olmayan bir dənə nöqtə qeyd edəcəm. Baxın, nə dedim? M düz xəttinin üzərində olmayan nöqtə. Yəni, mən götürüb burada nöqtəni qeyd etsəm, nöqtə M düz xəttinin üzərində olacaq, düzdür. Hətta mən nöqtəni gəlib burada qeyd etsəm, yenə də düz xətt sonsuzda axı, düz xətt uzanıb gəlib nöqtənin üzərindən keçəcək və nəticədə yenə nöqtə düz xəttin üzərində olacaq. Amma biz düz xəttin üzərində olmayan nöqtə qeyd edəcək. Məsələn, burada. Həmin nöqtənin də adına deyək A nöqtəsi. Baxın, A nöqtəsindən M düz xəttinə çəkilmiş perpendikulyar o düz xəttə deyəcək ki, həmin düz xətt A nöqtəsindən keçsin və M düz xəttini 90 dərəcəli bucaq altında kəssin. Bir də təkrar edəcəm. Baxın, A nöqtəsindən M düz xəttinə çəkilmiş perpendikulyar o düz xəttə deyəcək ki, həmin düz xətt A nöqtəsindən keçsin və M düz xəttini 90 dərəcəli bucaq altında kəssin. Baxın, bu düz xətt olacaq A nöqtəsindən M düz xəttinə çəkilmiş perpendikulyar. Bu qədər sadə. Baxın, A nöqtəsindən keçib M düz xəttini kəsən çoxlu sayda düz xətt var, düzdür? Çoxlu sayda. Amma biz onların içindən hansına perpendikulyar deyirik? Həmin düz xəttlə M düz xətti 90 dərəcəli bucaq altında kəsişdin. Amma digərləri, yəni digər A nöqtəsindən keçib M düz xəttini kəsən digər düz xəttlər gördüyünüz kimi M düz xətti ilə 90 dərəcəli bucaq altında kəsişmirlər. Biz 90 dərəcəli bucaq altında kəsişən düz xətti götürdük və bu düz xətt oldu nə? A nöqtəsindən M düz xəttinə endirilmiş, çəkilmiş perpendikulyar. Baxın, bu düz xətt ilə M düz xəttinin kəsişmə nöqtəsi haradır? Bura. Bu nöqtəyə mən bir dənə H desəm, adlandırsam, bu H nöqtəsi olacaq bu perpendikulyarın oturacağı. Baxın, AH düz xəttinə, nə deyirik? Perpendikulyar deyirik, perpendikulyar. Qısa yazıram. Yəni, AH düz xətti A nöqtəsindən M düz xəttinə çəkilmiş perpendikulyardır. H nöqtəsi isə həmin perpendikulyarın nə idi? Oturacağıdır. Yaxşı, baxın bunu qarışdırmayın. Bu perpendikulyardır. Bu nöqtə də hansı ki perpendikulyarla düz xəttin kəsişmə nöqtəsi olacaq perpendikulyarın oturacağı. Bəs məsafə nədir? Baxın, həmin bu düz xəttdən, həmin bu A nöqtəsindən bu perpendikulyarın oturacağına qədər. Baxın, A nöqtəsindən perpendikulyarın oturacağı nədir? H. A ilə H arasındakı qalan bu məsafə, yəni A-dan H-a qədər olan məsafə olur A nöqtəsindən
M düz xəttinə qədər olan məsafə. Məsələn, mən desəm ki, burada A nöqtəsindən M düz xəttinə qədər olan məsafə nədir? Deyəcəksiniz AH. Məsələn, burada baxın, bir neçə dənə düz xətt çəksək, bir neçə dənə düz xətt çəkmişəm. Və soruşuram ki, burada A nöqtəsindən M düz xəttinə qədər olan məsafə hansıdır? Nə deyəcəksiniz? Bunların içindən perpendikulyarı axtarırsınız. Hə, baxıram ki, AH perpendikulyardır. Onda A nöqtəsindən H nöqtəsinə qədər olan bu məsafənin uzunluğu olacaq A nöqtəsindən M düz xəttinə qədər olan məsafə. Yaxşı, belə. Məsafə deyəndə perpendikulyarı axtarırsınız və həmin perpendikulyarın uzunluğunu, yəni hansı ki A nöqtəsi ilə perpendikulyarın oturacağı arasındakı məsafəni tapırsınız və həmin məsafə nöqtədən düz xəttə qədər olan məsafədir. Yaxşı, bunu da öyrəndik. Deməli, perpendikulyar nədir? Öyrəndik. Perpendikulyarın oturacağı nədir? Öyrəndik və məsafə nədir? Onu da öyrəndik. İndi gəlin, bu öyrəndiklərimizi kitabdan da oxuyaq. Çünki başa düşdüz yaxşı, dərsi başa düşdüz. Amma özünüz də kitabdan oxuyanda başa düşməlisiniz də. Düzdür, sərbəst şəkildə özünüz də kitabdan oxuyanda kitabdakilər də başa düşməlisiniz. Gəlin, oxuyaq. Deyir ki, A düz xətti və onun üzərində olmayan A nöqtəsi verilib. Görsünüz bayaqları, biz burada M düz xətti dedik. Çünki mən A düz xətti, A nöqtəsi desəm, dedi, fikirləşdim, qarışdırarsınız. Ona görə M yox, daha doğrusu A yox, M düz xətti dedim. İndi məsələn, burada A deyir, yaxşı olsun A. Deyir ki, A düz xətti və onun üzərində olmayan A nöqtəsi verilib. Aha. Nə etdik? Biz də bayaqlar düz xətt və onun üzərində olmayan nöqtə qeyd etdik də sadəcə. Deyir ki, A nöqtəsindən keçib A düz xətti ilə kəsişdikdə 90 dərəcəli bucaq əmələ gətirən düz xəttə A nöqtəsindən A düz xəttinə çəkilmiş perpendikulyar deyilir. Yəni ki, A nöqtəsindən keçən və A düz xətti ilə kəsişəndə, yəni bu nöqtədən keçib bu düz xətt ilə kəsişəndə 90 dərəcəli bucaq əmələ gətirən bu qara rəngli düz xəttdə, düzdür, mən çox qara elədim, bu düz xəttdə deyilir nə? A nöqtəsindən A düz xəttinə çəkilmiş perpendikulyar. Aha. Və kəsişmə nöqtəsində isə perpendikulyarın oturacağı, yəni A nöqtəsindən keçib A düz xətti ilə kəsişəndə 90 dərəcəli bucaq əmələ gətirən bu düz xətlərin kəsişmə nöqtəsi bu nöqtə deyil. Bu nöqtə oldu perpendikulyarın oturacağı. Bayaq da qeyd etdiyimiz kimi, hə, bayaqları bunu deməmişəm. Perpendikulyarlıq bu işarə ilə işarəsi ilə yazılır. Yəni ki, burada nə nəyə perpendikulyardır? AH ilə A düz xətti bir-birinə perpendikulyar deyil. AH perpendikulyardır. Mən sözlə deyirəm, amma onun işarəsini bu şəkildə yazırıq. AH perpendikulyardır, A düz xətti. Bu şəkildə perpendikulyarlığın işarəsi budur. Baxın, paralelliyin işarəsi budur, perpendikulyarın işarəsi budur. Yaxşı? Aha. Bunu onsuz da bilirdik. Sonra deyir ki, A nöqtəsindən perpendikulyarın oturacağına qədər olan məsafə A nöqtəsindən A düz xəttinə qədər məsafədir. A nöqtəsindən perpendikulyarın oturacağı haraydı? H, A-dan H-a qədər olan məsafə, yəni AH məsafəsi olur A nöqtəsindən bu düz xəttə qədər olan məsafə. Belə, deməli biz perpendikulyar nədir bildik, perpendikulyarın oturacağı nədir bildik, perpendikulyarlıq hansı işarə ilə göstərilir onu da bildik və məsafə nədir onu da bildik. Düzdür, hamısını bildik. İndi gəlin baxaq görək mail nədir? Mail, baxın, yazır ki, A nöqtəsini A düz xəttinin H nöqtəsindən fərqli istənilən B nöqtəsi ilə birləşdirən parçaya A nöqtəsindən A düz xəttinə çəkilmiş mail deyilir. Baxın, biz bayaqlar dedik ki, A nöqtəsindən keçib M düz xəttini kəsən çoxlu sayda düz xətt var. Düzdür. Məsələn, dedik ki, bu. Bu nə oldu? Baxın, bu maildir. Bu maildir. Bir də təkrar eləyəcəm oradakı qaydaya uyğun olaraq. Baxın, deyir ki, A nöqtəsini A düz xəttinin H nöqtəsindən fərqli istənilən B nöqtəsi ilə. İndi bu A düz xəttində, gəlin bunu A düz xətti edək. Bu A düz xəttinin üzərində hər hansı bir nöqtə götürəcəm. Məsələn, bu nöqtə. Bu nöqtəni adlandırıram B nöqtəsi. Həmin bu A nöqtəsi ilə
B nöqtəsini birləşdirsəm, bircə dəqiqə, mən səliqəli birləşdirim biraz. Aha, birləşdirdim. Bu AB nə olacaq? Mail. AB maildir. Baxın, nəyə görə deyirik H nöqtəsindən fərqli istənilən B nöqtəsi ilə? Çünki mən H nöqtəsini götürsəm, A ilə H-ı birləşdirsəm, bu perpendikulyar olur axı, bu mail olmur. Mail olması üçün H-dan fərqli bir nöqtə götürməliyəm burada. Məsələn, götürürəm buradan bir dənə nöqtə, bu nöqtəni götürürəm. S nöqtəsi A ilə S-ni birləşdirirəm. Bu olacaq A nöqtəsindən A düz xəttinə çəkilmiş mail. Baxın, AH nədir burada? AH görürsünüz, 90 dərəcə, 90 dərəcəni görürük burada. AH perpendikulyardır. AB, sonra AC, görsün, çoxlu sayda mail çəkmək olur deməli. Onda, məsələn, mən burada bir dənə də D nöqtəsi götürsəm, A ilə D-ni birləşdirsəm, onda AD də həmçinin. Bunlar hamısı nə olacaq? AB, AC, AD, bunlar hamısı nə olacaq? Maillərdir, bunlar maillərdir. Baxın, üzərində də qeyd edirəm, bu da maildir, bu da maildir, həmçinin bu da maildir. Görürsünüz, maillərlə bu düz xəttin kəsişmə, kəsişdiyi bu bucaq var. Hansı bucaq altını kəsişir? 90-dan fərqlidir bunlar. Görürsünüz, bir dənə perpendikulyarlə bu düz xətt 90 dərəcəli bucaq altında kəsişir. Qalanlar 90-dan fərqlidir. Aha, baxın, tutaq ki, bizə bu cür şəkil verilib. Daha indi, bu cür bir şəkil verilib. Deyir ki, burada mail hansıdır, perpendikulyar hansıdır? Hansı ki görsəz düz xətt, düz bucaq verilib, həmin düz xəttə deyəcəksiniz ki, perpendikulyar. Digərləri isə, deməli, digərləri isə, digər parçalar isə olacaq nə? Maillər. Məsələn, bu cür bir şəkil verilib, deyir ki, A nöqtəsindən A düz xəttinə qədər olan məsafə hansıdır? Tez perpendikulyarı axtarırsınız. Düz bucaq işarəsi düz bucaq altına kəsişən düz xətti axtarırsınız və oradan perpendikulyarı tapırsınız və nöqtədən o perpendikulyarın oturacağına qədər olan məsafə, bu perpendikulyarın uzunluğu, yəni bu nöqtədən düz, belə deyim, perpendikulyarın oturacağına qədər olan məsafə, AH məsafəsi olacaq A nöqtəsindən A düz xəttinə qədər olan məsafə. Belə, deməli AH düz xətti perpendikulyardır, AB, sonra AC, AD parçaları isə maillərdir. Mailin də oturacağı var. Necə ki, perpendikulyarın oturacağı yoxdur. Bu perpendikulyarı göstərən bu düz xəttdən A-nın, ki A düz xəttinin kəsişmə nöqtəsi, bu H nöqtəsi, necə ki, perpendikulyarın oturacağı olmadı, eyni zamanda həmin bu maillə bu düz xəttin kəsdiyi nöqtədə mailin oturacağıdır. Məsələn, burada B nöqtəsi mailin oturacağıdır, S nöqtəsi mailin oturacağıdır, D nöqtəsi mailin oturacağıdır. Belə, mail nədir? Bildik. Perpendikulyar nədir? Bildik. Perpendikulyarın oturacağı nədir? Bildik. Mailin oturacağı nədir? Bildik. Bilmədiyimiz nə qaldı? Mailin düz xətt üzərindəki proyeksiyası. Bu nə deməkdir? Məsələn, AB mail deyil. AB mailinin A düz xətti üzərindəki proyeksiyası dedikdə nə başa düşülür? AB mailinin oturacağı nədir? B, düzdür. AB mailinin oturacağı B-dir. Bəs A nöqtəsindən A düz xəttinə çəkilən perpendikulyar hansıydı? AH perpendikulyarı idi, düzdür. Onda həmin nöqtədən, necə ki, AB maili A nöqtəsindən çəkilməyib, həmin nöqtədən çəkilən perpendikulyarın oturacağı hansıdır? H. Onda mailin oturacağından, mailin oturacağı ilə perpendikulyarın oturacağını birləşdirən bu parça, yəni mailin oturacağı B-dir, perpendikulyarın oturacağı H-dır. B ilə H-ı birləşdirən bu parça AB mailinin A düz xətti üzərindəki proyeksiyasıdır. Məsələn, indi mən AC mailinin A düz xətti üzərindəki proyeksiyasını axtaracağım. Baxın, AC mailinin A düz xətti üzərindəki proyeksiyasını axtarıram. Bunun üçün AC-nin oturacağını tapıram. S nöqtəsi düzdür. A-dan bu düz xəttə çəkilmiş perpendikulyar AH-dır. Perpendikulyarın da oturacağı H-dır. Mailin oturacağı S oldu. Perpendikulyarın oturacağı H. Həmin bu
nöqtələr birləşdirən parça olacaq AC deməli. Mailinin A düz xəttinin üzərindəki proyeksiyası. Məsələn, AD-nin, indi gəlin AD-nin axtaraq. AD-nin, AD mailinin, baxın bu mailin A düz xəttinin üzərindəki proyeksiyasını tapanda AD mailinin oturacağını axtarıb tapıram. AD-nin A düz xətti üzərindəki proyeksiyasını axtaramaq. Onda A-dan A düz xəttinə çəkilmiş perpendikulyarın oturacağını tapıram. Həmin perpendikulyarın oturacağı ilə mailin oturacağını birləşdirən parçaya, HD parçasına deyəcəm nə? AD mailinin A düz xətti üzərindəki proyeksiyası. Baxın, AB mailinin A düz xətti üzərindəki proyeksiyası nə oldu? BH. AC mailinin A düz xətti üzərindəki proyeksiyası nə oldu? HC. AD mailinin A düz xətti üzərindəki proyeksiyası HD. Bu şəkildə. Belə. Deməli, baxın, burada da qeyd olunub. Mailin oturacağı ilə perpendikulyarın oturacağını birləşdirən parça mailin A düz xətti üzərindəki proyeksiyası adlanır. BH parçası AB mailinin A düz xətti üzərindəki proyeksiyasıdır. Görürsünüz, baxın burada. Mailin oturacağı ilə perpendikulyarın oturacağı birləşdiriblər. BH parçası olub proyeksiya. A düz xətti üzərindəki proyeksiya. Sonra burada sonuncu cümlədə nə yazıb? A nöqtəsindən A düz xəttinə çəkilmiş istənilən mail həmin nöqtədən bu düz xəttə çəkilmiş perpendikulyardan böyükdür. Baxın, burada belə deyim. Maillər hansıydı dedik? AB, AC, AD perpendikulyar da AH-da düzdür. Baxın, bu maillərin hər birinin uzunluğu, maillərin hər biri bu perpendikulyardan böyükdür. Yəni məsafə perpendikulyar deyil, məsafə ən qısa olandır. Buradan yadınızda saxlayın. Maillər böyük olur perpendikulyardan. Nə qədər mail çəksək, nə qədər çəkir isə çəkək, bu maillərin hər biri AH perpendikulyarından həmişə böyük olacaq. Yaxşı, bunu da yadımızda saxlayırıq. Belə, dərsimiz oldu bu qədər, dərsimizin izahı oldu bu qədər. İndi gəlin keçək tapşırıqları işləyək. Birinci tapşırıqla başlayaq. Birinci tapşırıqda nə yazır? Yazır ki, M düz xətti çəkin və onun üzərində olmayan M nöqtəsi qeyd edin. M nöqtəsindən M düz xəttinə perpendikulyar və maillər çəkin. Bu parçalardan hansı M nöqtəsi ilə M düz xətti arasındakı məsafədir? Aha, gəlin başdan eləyək. Deyir ki, M düz xətti çəkin. Aha, gəlin çəkək. M düz xətti çəkdim. Düz xəttin üzərində olmayan M nöqtəsi. Aha, qeyd elədim. Sonra M nöqtəsindən M düz xəttinə perpendikulyar və mail. Perpendikulyardırsa, deməli, elə bir düz xətt çəkəcəm ki, M nöqtəsindən keçsin və M düz xəttini 90 dərəcəli bucaq altında kəssin. Aha, buradan 90 dərəcəni qeyd edirəm və həmin düz xətlərin kəsişmə nöqtəsinə desəm H nöqtəsi. H nöqtəsi MH perpendikulyarının oturacağıdır. H nöqtəsi MH perpendikulyarının oturacağıdır. Perpendikulyarı necə göstərəcək? MH perpendikulyardır. Hansı düz xəttə? M düz xəttinə. Perpendikulyar çəkdik. İndi deyir, maillər də çəkin. Aha, maillər də gəlin çəkək. Çoxlu sayda mail çəkə bilərik. Nə edirik? Mailləri çəkəndə ümumiyyətlə nə edirik? Bu M düz xəttinin üzərində H-dan fərqli bir yerdə nöqtə qeyd edirəm. Məsələn, A nöqtəsi. A nöqtəsi ilə bu M nöqtəsini birləşdirdim. Bu parça oldu mail. Və yaxud da başqa bir yerdə B nöqtəsini qeyd etdim. M ilə B-ni birləşdirdim. Bu oldu mail. Və yaxud da başqa bir yerdə C-ni qeyd etdim. M ilə C-ni birləşdirdim. Bu oldu mail. Və yaxud da birini də qeyd edək. D nöqtəsi qeyd etdim burada və M ilə D-ni birləşdirdim. Bu oldu nə? Mail. Aha. Bu parçalardan deyir hansı? Əvvəlcə gəlin perpendikulyarı tapaq. Perpendikulyar nə idi burada? MH. MH perpendikulyardır. Düzdür. Buradan qeyd edirəm. Perpendikulyar qısa yazıram. Hansı oldu? MH. Maillər bəs hansılardır? Maillər. AB, üzr istəyirəm.
AM və yaxud da MA deyək də. MA, sonra MB, MH perpendikulyardır. MC maildir. Sonra MD maildir. Perpendikulyardan başqa hamısı nədir? Maildir. Bunların hamısı maildir. Aha, indi gəlin perpendikulyarın və mailin oturacağına baxaq. H nöqtəsi perpendikulyarın oturacağıdır. A nöqtəsi AB mailinin oturacağıdır. B nöqtəsi MB mailinin oturacağıdır. Bir də üzr istəyirəm. Bu A nöqtəsinin hansı mailin oturacağı deyəndə sən AB dedim, yoxsa AM dedim. Yadımda qalmadı. Ona görə yenidən deyirəm, birdən səhv demiş olaram. A nöqtəsi MA mailinin oturacağıdır. B nöqtəsi MB mailinin oturacağıdır. C nöqtəsi MC mailinin oturacağıdır. D nöqtəsi də MD mailinin oturacağıdır. İndi gəlin, düzdür, burada soruşmur, amma eləyək də. İndi gəlin proyeksiyalara baxaq. MA mailinin A düz xətti üzərindəki, özür istəyirəm, M düz xətti üzərindəki proyeksiyası hansıdır? Mailin oturacağı ilə bu perpendikulyarın həmin nöqtədən bu düz xətə çəkilmiş perpendikulyarın oturacağı hansıdır? H. A ilə H-ı birləşdirən parça AH olacaq. MA mailinin M düz xətti üzərindəki proyeksiyası. MB-nin M düz xətti üzərindəki proyeksiyası həmin mailin oturacağı ilə perpendikulyarın oturacağını birləşdirən bu parça, yəni BH parçası olacaq. MB-nin M düz xətti üzərindəki proyeksiyası. Sonra MC mailinin M düz xətti üzərindəki proyeksiyası nədir? MC-nin oturacağını tapırıq, C nöqtəsi. Perpendikulyarın oturacağını tapırıq, H nöqtəsi. H ilə C-ni birləşdiririk. HC olur, HC parçası olur. MC mailinin M düz xətti üzərindəki proyeksiyası. Həmçinin MD-ni də MD-nin M düz xətti üzərindəki proyeksiyasını tapmaq üçün MD-nin oturacağını tapırıq D nöqtəsi. Sonra MH perpendikulyarının oturacağı H-dır. H ilə D-ni birləşdirən parça, HD parçası olacaq. M nöqtəsi, MD mailinin M düz xətti üzərindəki nəyi? Proyeksiyası. Burada deyir ki, bu parçalardan hansı M nöqtəsi ilə M düz xətt arasındakı məsafədir? Məsafə deyirsə, tez perpendikulyar tapırıq. Perpendikulyar MH-dır. Onda M nöqtəsi ilə bu perpendikulyarın oturacağı nədir? H. M ilə H-ı birləşdirən bu parça, MH-ın bu uzunluğu, belə deyim, MH parçasının uzunluğu olacaq nə? M nöqtəsi ilə M düz xətti arasındakı məsafə. Belə, bu birinci tapşırıq. İndi gəlin ikinci tapşırığa keçək. İkinci tapşırıqda yazır ki, çalışma nömrə 2-də yazır ki, şəkil 2-yə əsasən aşağıdakıları göstərin. Aha, A variantında nəyi soruşur? A variantında bizdən mailləri soruşur. Düzdür. Maillər hansılar olacaq? A nöqtəsindən A düz xəttinə endirilmiş, çəkilmiş maillər hansıdır? Tez buradan birinci perpendikulyara baxıram. Baxıram ki, AB perpendikulyardır. Çünki burada 90 dərəcənin işarəsi var. Onda digərləri, yəni AC, AK, AY... Bunlar hamısı nə olacaq? Mail olacaq. Baxın, bu AC, deməli AC maildir. Sonra AB perpendikulyardır. Çünki burada 90 dərəcənin işarəsi var. AK maildir. Sonra AY maildir. Görürsünüz, bunlar hamısı maildir. Aha, mailləri tapdıq. B variantında bizdən yazdığımız maillərin oturacağını istəyir. Baxın, AC-nin oturacağı hansıdır? C nöqtəsi. Buradan qeyd edim. AC-nin oturacağı C nöqtəsidir. AK-nın oturacağı, yəni bu AK ilə A düz xətti hansı nöqtədə kəsişib? K nöqtəsində kəsişmir. Ortaq nöqtəsi K nöqtəsi deyil. Onda K nöqtəsi AK mailinin oturacağıdır. AY-nin oturacağı, baxın, bu Y nöqtəsidir. Aha. C variantında bizdən perpendikulyar istəyir. Perpendikulyar bayaqda qeyd etdiyimiz kimi AB-dir. AB perpendikulyardır. AB perpendikulyardır.
A düz xəttinə perpendikulyarın işarəsi ilə yazdıq. C variantında həmin perpendikulyarın oturacağını soruşur. Hansı olacaq? Baxın, oturacağı həmin bu perpendikulyarla bu düz xəttin kəsişmə nöqtəsi, yəni B nöqtəsi olur perpendikulyarın oturacağı. D-də isə mayillərin proyeksiyasını soruşur. Aha, baxın, burada diqqətli olur. Olun. Məsələn, AC mayilinin A düz xətti üzərindəki proyeksiyasını axtarıb tapıram. Bunun üçün AC-nin oturacağını təyin edirəm. AC-nin oturacağı C-dir, düzdür. A-dan həmin düz xəttə endirilmiş perpendikulyar AB-dir və həmin perpendikulyarın da oturacağı B-dir. Onda mayilin oturacağı C, perpendikulyarın oturacağı B-dirsə, həmin bu oturacaqları birləşdirən parça, yəni CB parçası olacaq AC mayilinin A düz xətti üzərindəki proyeksiyası. Eyni qayda ilə gəlin AK-nın proyeksiyasını tapaq. AK mayilinin oturacağı K-dır, düzdür. AB perpendikulyardır. Perpendikulyarın oturacağı B, mayilin oturacağı K. BK parçası, yəni mayilin oturacağı ilə perpendikulyarın oturacağını birləşdirən parça, BK parçası olacaq AK mayilinin A düz xətti üzərindəki proyeksiyası. İndi gəlin AY mayilinin oturacağını tapaq. AY-nin oturacağı Y-dir. A'dan A düz xəttinə endirilmiş perpendikulyar AB-dir. Həmin perpendikulyarın da oturacağı B-dir. Həmin perpendikulyarın oturacağı ilə mayilin oturacağını birləşdirən bu parça, yəni BY parçası olacaq nə? Olacaq AY mayilinin A düz xəttinin üzərindəki proyeksiyası. Nə etdik? Maillərin proyeksiyalarını təyin etdik. Y variantı da, baxın, çox sadədir. Y variantında deyir ki, A nöqtəsindən A düz xəttinə qədər olan məsafə. Baxın, məsafə dediyi zaman tez perpendikulyarı tapırıq. Perpendikulyar hansıydı? AB. Onda perpendikulyar bu A ilə perpendikulyarın oturacağını birləşdirən bu düz xətt parça. Məsafə, yəni A ilə B arasındakı məsafə, yəni bu AB məsafəsi nə olacaq? A nöqtəsindən A düz xəttinə qədər olan məsafə. Məsafə deyəndə tez perpendikulyarın uzunluğunu tapacağıq. Belə, bu da ikinci tapşırıq. İndi gəlin, lövhəni təmizləyib növbəti üçüncü tapşırığın izahına keçək. Aha, üçüncü tapşırıqda yazır ki, çalışma nömrə 3-də. Yazır ki, A variantında iti bucaqlı, B variantında düz bucaqlı, C variantında kör bucaqlı 3 bucaq çəkin. Bu 3 bucaqların hər təpəsində qarşı tərəfə qədər olan məsafəni göstərin. Aha, gəlin birinci A variantına baxaq. A variantında deyir ki, iti bucaqlı 3 bucaq çəkin. Hər hansı iti bucaqlı bir üç bucaq çəkəcəm. Aha, iti bucaqlı üç bucaq çəkdim. Hətta adlandıraq A, B, C. İti bucaqlı üç bucağı. Bu üç bucaqların hər təpəsindən qarşı tərəfə qədər olan məsafəni göstərin. Baxın, mən, məsələn, B təpəsindən qarşı tərəf, B-nin qarşısındakı tərəf hansıdır? AC tərəfi, düzdür. B-dən AC-yə qədər olan məsafəni tapmaq üçün B-dən AC-yə perpendikulyar endirəcəm. B-dən AC-yə perpendikulyar endirəcəm. Bu olsun nə? B, B1 olsun. Məsələn, bu B, B1 olacaq B nöqtəsindən qarşı tərəfə qədər olan məsafə. Sonra A-dan qarşı tərəfə qədər olan məsafə. Yəni A-nın qarşısındakı tərəf hansıdır? BC, düzdür. A-dan BC-yə qədər olan məsafəni tapmaq üçün A-dan BC-yə perpendikulyar endirirəm. Bu da olsun A1, A1 olacaq A-dan BC-yə qədər olan məsafə. Məsafə deyirsə perpendikulyar endiririk.
Mesafe deyəndə perpendikulyar endiririk və həmin perpendikulyarın uzunluğu, yəni burada AA1-in uzunluğu A-dan BC-yə qədər olan məsafədir. BB1-in uzunluğu B-dən AC-yə qədər olan məsafədir. İndi gəlin C-dən qarşı tərəfə qədər olan məsafəni tapaq. Bunun üçün C-dən qarşıya, yəni AB-yə nə endirəcəm? Perpendikulyar endirəcəm. C-dən AB-yə perpendikulyar endirdik. Bu perpendikulyardır. Bu nöqtəyə də C1 desəm, CC1 C-dən qarşı tərəfə, yəni AB-yə endirilmiş perpendikulyar bu CC1 olacaq C-dən qarşı tərəfə qədər olan məsafə. Belə. Və biz bilirik də iti bucaqlı üç bucağın bu həmçinin hündürlükləri deyil, iti bucaqlı üç bucağın hündürlüklərinin kəsişmə nöqtəsi üç bucağın daxilində yerləşir. Bunu da təkrarlamış olaq. İndi keçək B variantına. B variantında isə nə edəcəyik? Düz bucaqlı üç bucaq çəkəcəyik. Burada hazır düz bucaqlı üç bucaq var, ondan istifadə edəcəm. Düz bucaqlı üç bucağı çəkdim. Adlandırsam A, B, C. Düzdür. İndi hər təpə nöqtəsindən qarşı tərəfə qədər olan məsafəni göstərmək üçün təpədən qarşı tərəfə qədər qarşı tərəfə perpendikulyar endirəcəm. Məsələn, A təpəsindən qarşı tərəfə, A-dan BC-yə perpendikulyar endirəcəm. Perpendikulyarın düz bucağın işarəsini qoyuram. Bu nöqtəyə A1 desəm, AA1 A-dan BC-yə qədər olan məsafədir. Məsələn, B-dən AC-yə qədər olan məsafə dedikdə, B-dən AC-yə perpendikulyar endiririk. Baxın, bu düz bucaqlı üç bucaqdır axı. Bu A bucağı düz bucaqdır. Elə AB-nin özü B-dən AC-yə qədər olan məsafədir. Çünki AB AC-yə perpendikulyardır. Baxın, AB onsuz da AC-yə perpendikulyardır. Onda AB B-dən AC-yə qədər olan məsafədir. Sonra biz çəkdik. AA1 perpendikulyardır BC-yə. Düzdür. İndi baxın, C nöqtəsi qalıb. Baxın, B-dən qarşıya qədər olan məsafəni göstərdi. A-dan qarşıya qədər olan məsafəni göstərdi. İndi də C-dən qarşıya qədər olan məsafəni göstərək. Bunun üçün C-dən qarşı, yəni C-nin qarşısındakı tərəf hansıdır? AB tərəfi. C-dən AB-yə perpendikulyar endirəcəyik. Həmin perpendikulyarda fikir verin. Elə AC-nin özüdür. Onda C-dən AB-yə endirilmiş perpendikulyar elə AC-dir. AC perpendikulyardır AB-yə. Baxın, biz bilirik də hündürlük düz bucaqlı üç bucaqda hündürlüklərin kəsmə nöqtəsi üç bucağın üzərində yerləşir. Hansı ki, həmin nöqtə düz bucaq, düz bucağın təpə nöqtəsidir. Bu da B variantı. İndi gəlin C variantını yazaq. İndi isə kör bucaqlı. Görürsünüz, burada deyir ki, C variantında kör bucaqlı 3 bucaq çəkin. Gəlin, kör bucaqlı 3 bucaq çəkək. İndi bunu adlandıraq. A, B, C. Görürsünüz, A bucağı kör bucaqdır. Bucaqlarından biri kör bucaq olan 3 bucaq, kör bucaqlı 3 bucaqdır. İndi mən A-dan qarşı tərəfə qədər olan məsafəni tapmaq istəyirəm. Bunun üçün A-dan qarşı tərəfə perpendikulyar endirəcəm. A-nın qarşısındakı tərəf BC-dir. A-dan BC-yə perpendikulyar endirirəm. Və bunu A1 deyirəm. A, A1-in uzunluğu A-dan BC-yə qədər olan məsafədir. Çünki A, A1 BC-yə perpendikulyardır. İndi B təpəsindən qarşı tərəfə endirilmiş perpendikulyarın uzunluğuna baxacağım. B-dən qarşı tərəfi artıq üzərində, qarşı tərəfi üzərində saxlayan düz xəttə endirəcəm də mən perpendikulyarı düzdür. Aha, gəlin B-dən qarşı tərəfi üzərində saxlayan düz xəttə perpendikulyar endirək. Bu da olsun B1. Baxın, BB1 AC düz xəttinə perpendikulyardır. Onda B nöqtəsindən qarşı tərəfə qədər olan məsafə BB1-in uzunluğu
Olacaq. İndi gəlin S nöqtəsindən də qarşı tərəfə qədər olan məsafəni tapaq. Bunun üçün S-nin qarşısındakı tərəf BA deyil. BA-nı uzadıram, BA-nı üzərində saxlayan düz xətti təsvir edirəm. S nöqtəsindən həmin düz xəttə perpendikulyar endirdim. Bunun adına S1 desəm, baxın, S, S1 perpendikulyardır nəyə? AB tərəfinə, AB düz xəttinə. Onda S, S1-in uzunluğu, həmin bu perpendikulyarın uzunluğu olacaq S nöqtəsindən qarşı tərəfə qədər olan məsafə. Və bunu da qeyd edim ki, yadınızdadırsa, öyrənmişik də, çor bucaqlı üç bucağın hündürlüklərinin kəsmə nöqtəsi üç bucağın xaricində yerləşir. Bunu da təkrarlamış olaq. Belə, bu da üçüncü tapşırıq. İndi gəlin, lövhəni təmizləyib növbəti dördüncü tapşırığı izah edək. Deməli yazır ki, dördüncü tapşırıqda yazır ki, düzbucaqlının eni 3 cm 4 mm, uzunluğu isə bundan 3 dəfə çoxdur. Baxın, eni, düzbucaqlının eni 3 cm 4 mm-dir, düzdür. O da bərabərdir nəyə? 3 cm 30 mm-dir, 30-un üzərində 4 gəlsəm 34 mm. Uzunluğu isə uzunluğu bundan nə qədər çoxdur? 4, 3 dəfə çoxdur. 34-ü 3-ə vurduqda. Deməli, 12 bir yadda 9 üstə 1, 10. 102 elədi, düzdür. 102 millimetr. 102 millimetr. O da ki, 10 santimetr 2 millimetr deməkdir. Aha. Deməli, eni 3 cm 4 mm, uzunluğu 10 cm 2 mm düz bucaqlının düzdür. Onda gəlin düz bucaqlını çəkək. Düz bucaqlının eni 3 cm 4 mm-dir. Eni 3 cm 4 mm-dir. Buradan da qeyd edək. Eni 3 cm 4 mm-dir. Uzunluğu isə nə qədərdir? 10 cm 2 mm. 10 cm 2 mm. 10 cm 2 mm. İndi adlandıraq. A, B, C, D düz bucaqlısı. Deyir ki, hər təpəsindən qarşı tərəfə qədər olan məsafəni. Məsələn, A təpəsindən A təpəsindən qarşı tərəf hansı tərəfdir? A-dan B-C-yə qədər olan məsafə. Bir də A-dan C-D-yə qədər olan məsafə. Düzdür. Baxın, A-dan B-C-yə qədər məsafə nə qədərdir? A-dan B-C-yə perpendikulyar endiririk. Elə bu AB-nin özü olur. Çünki düz bucaqlının bütün bucaqları düz bucaqdır. Yəni, bunlar 90 dərəcəli bucaq altında kəsişdi. AB ilə BC-yə, BC 90 dərəcəli bucaq altında kəsişir. Yəni, A-dan B-C-yə qədər olan məsafəni tapmaq üçün A-dan B-C-yə perpendikulyar endiririk. Həmin perpendikulyar da elə AB-nin uzunluğudur. O da ki, 3 cm 4 mm-dir. Düzdür. Aha, onda A-dan BC-yə qədər olan məsafə 3 cm 4 mm-dir. A-dan CD-yə qədər olan məsafəni tapmaq üçün A-dan CD-yə perpendikulyar endiririk. AD-nin uzunluğu olacaq A-dan CD-yə qədər olan məsafə. AD-nin də uzunluğu 10 cm 2 mm-ə bərabərdir. Deməli, A təpəsindən qarşı tərəflərə qədər olan məsafəni təyin etdik. A-dan B-C-yə qədər olan məsafə 3 cm 4 mm-dir. A-dan C-D-yə qədər olan məsafə 10 cm 2 mm-dir. Eyni qayda ilə B-dən qarşı tərəflərə qədər olan məsafəni, C-dən və D-dən qarşı tərəflərə qədər olan məsafəni tapacağıq. İndi gəlin deyək. B-dən B-nin qarşısındakı tərəflər CD və AD-dir. B-dən CD-yə qədər olan məsafə nədir? B-dən CD-yə perpendikulyar endiririk. Bu da elə BC-nin uzunluğu olur. Deməli, B-dən CD-yə qədər olan məsafə 10 cm 2 mm-dir. Sonra B-dən AD-yə qədər olan məsafə. Gəlin yazaq da bunlarda.
B'den CD'ye kadar olan mesafe 10 santimetre 2 milimetredir. Sonra B'den AD'ye kadar olan mesafe ise 3 santimetre 4 milimetre olacak. Çünkü baxın B'den elə bil AD'ye perpendikulyar endiririk. Bu da elə AB'nin özü olur. Bu da 3 santimetre 4 milimetre olacak. İndi keçirik digər təpə nöqtələrinə. C'dan C'nin karşısındaki taraf AD'ye ve C'dan AB'ye kadar mesafeni tapırıq. C'dan AD'ye perpendikulyar endirsek bu CD'nin özü olur. Bu da 3 cm 4 mm'dir. C'dan AB'ye kadar olan mesafede CB'nin uzun. C'dan elə bir AB'ye perpendikulyar endiririk. Bu da ki 10 cm 2 mm olacak. Keçirik D'ye. D'dan BC'ye perpendikulyar endirip D'dan BC'ye kadar olan mesafeni tapırıq. Bu da elə 3 cm 4 mm olacak. Yəni DC'nin uzunluğu kadar olacak. D'dan indi AB'ye perpendikulyar endiririk. D'dan endiririk AB'ye perpendikulyar. Bu da D'dan AB'ye kadar olan mesafedir. Bu da ki AD'nin uzunluğudur. Yani bakın bu mesafe. Yani 10 cm 2 mm etdi. Belə ne etdik? Təpə nöqtələrindən karşı tərəflere kadar olan mesafeleri təyin etdik. İndi isə növbəti 5-ci tapşırığın izahına keçək. Deməli 5-ci tapşırıqda yazır ki, düzbucaqlı paralelepipedin ölçüləri 12 cm, 15 cm və 16,2 cm-dir. Onun hər təpəsindən tillərə qədər olan məsafəni müəyyən edin. Gəlin bir dənə düzbucaqlı paralelepiped çəkək. Aha, bunları birləşdirim. Və bu düzbucaqlı paralelepipedi adlandıraq. Deməli, A, B, C, D, M, N, K, F. Ölçülər nədir? 12 cm, sonra 15 cm və 16,2 cm. Yəni biri eni, uzunluğu və hündürlüyü düzdür. Nə deyir? Deyir ki, onun hər təpəsindən tillərə qədər olan məsafəni tapın. Məsələn, neçə dənə təpə var burada? 4 dənə aşağıda, 4 dənə yuxarıda. Neçə dənə oldu? 8 dənə. Başlayaq hamısından bir-bir tillərə qədər olan məsafəni təyin etməyə. Birinci A təpəsindən tillərə qədər olan məsafəni təyin edəcəm. Baxın. Gəlin biraz bunu aşağı eləsəm, amma belə itəcək yuxarısı. Eyb yox, belə qalsın. Belə. Nə edəcəm? A nöqtəsindən bütün tillərə qədər olan məsafəni tapacağım. Baxın, neçə dənə til var? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. Neçə dəqiqə? 4 dənə yuxarıda, 4 dənə aşağıda, 12 dənədir də. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12 dənə til var. Düzdür. Hansı da bunlar, bu tillərin gəlin adlarını yazaq. AD tili, AD tili, DC tili, CB tili, BA tili və yaxud da AB tili, sonra AM tili, sonra DF tili, sonra SK tili, sonra BN tili, sonra bir dəqiqə neçəsini yazdıq? Hələ ki 8. İndi yuxarıdakıları MF tili,
M, F, sonra N, K, bütün tillərə qədər olan məsafəni tapacağıq. N, K, M, N. Bir də M, F. Yox, M, F yazdıq da. Bircə dəqiqə. M, F yazdıq, F, K yazdıq, M, N yazdıq, N, K-nı yazmadıq. Yox, N, K-nı da yazdıq axı. Bircə dəqiqə. M, F, F, K. Hə, F, K-nı yazmamışıq. Bir də buradan F, K-nı yazıram. 12 dənə olmalıdır. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. Aha, indi A nöqtəsindən, əvvəlcə A nöqtəsindən bütün tillərə qədər olan məsafəni tapacağım. Sonra digər B, C, hamısı, yəni 8 dənə təpə nöqtəsinin 8-indən də. Amma birini belə ətraflı şəkildə yazıb başa düşdüsə digərləri artıq rahat olacaq. Yəni digərləri uzun olmayacaq, onu demək istəyirəm. A-dan AD-yə qədər olan məsafə nə qədərdir? Baxın, A nöqtəsi elə AD-nin üzərindədir də. Baxın, A nöqtəsi AD-nin üzərindədir. Deməli, bunlar arasındakı məsafə nədir? 0. Sonra A nöqtəsindən DC-yə qədər olan məsafə. Nə edəcəm? A-dan DC-yə perpendikulyar endirəcəm. Baxın, bu düzbucaqlı paralelepipeddir. Bunlar hamısı düzbucaqdır axı. Onda A-dan DC-yə qədər olan məsafə elə AD-nin özüdür. Yəni 12 sm-dir. Aha, üzərində qeyd edəcəm. Bir dəqiqə. Deməli, AD-yə qədər olan məsafə 0, DC-yə qədər olan məsafə oldu elə AD-nin özü, yəni 12 sm. Sonra, A-dan CB-yə qədər olan məsafə. A budur, CB budur, düzdür. Nə edəcəm? A-dan CB-yə perpendikulyar endirəcəm. Bu elə AB-nin özüdür, çünki bu düzbucaqlı paralelepipeddir axı. Onda A-dan CB-yə qədər olan məsafə AB-nin özü qədər oldu. AB də elə CD-nin uzunluğuna bərabər deyil. Nə qədərdir? 15. Aha, buradan qeyd edirəm. 15 sm. Üstündən də qeyd edirəm. 15 sm. A-dan AB-yə qədər olan məsafə, baxın, A nöqtəsi ilə AB-nin üzərində olduğundan A-dan AB-yə qədər olan məsafə 0-dır. Sonra A-dan AM-ə qədər olan məsafə, A ilə AM-in üzərində olduğuna görə A-dan AM-ə qədər olan məsafə 0-dır. Baxın, deməli 3 dənə A-dan AM-ə qədər, A-dan AB-yə qədər və A-dan AD-yə qədər olan məsafələr 0 oldu. Çünki A nöqtəsi bunların üzərində idi. Düzdür? Aha, indi keçirəm A-dan DF-ə qədər olan məsafəni tapmağa. DF hansıdır? Budur, düzdür. A nöqtəsi də budur. Mən A-dan DF-ə perpendikulyar endirəcəm. Elə onsuz da bunlar bir-birinə perpendikulyardır. Onda AD-nin uzunluğu A-dan DF-ə qədər olan məsafədir. AD-nin uzunluğu nə qədərdir? 12. Gəlin yanından qeyd edim, çünki belə xəttlər çəksəm səliqəsiz olacaq. 12 sm. Bu 0 idi, bu 0 idi. Bu 15 sm idi, bu 12 sm idi. Düzdür? Bu da 0 idi. Aha. İndi keçirəm SK-ya. A-dan SK-ya qədər olan məsafə. SK hansıdır? Budur. Düzdür. Baxın, A-dan SK-ya qədər olan məsafəni tapmaq mümkün deyil. Nəyə görə? Çünki D, F, K, S müstəvidir. Ya da bunu kənarda izah edeyim. Nöqtədən. Müstəviyə qədər olan məsafəni tapmaq üçün nöqtəyə bir dənə, müstəviyə bir dənə perpendikulyar endirmək olar. Yəni bir neçə dənə çəksək artıq belə deyim də nöqtədən müstəviyə qədər olan perpendikulyar tapmaq üçün sadəcə bir perpendikulyar endirmək mümkündür. İndi burada da biz A-dan SK-ya qədər olan məsafəni tapmaq istəyirik. Düzdür? Baxın, DSKF. Bu nədir? Bu bir müstəvidir. Və mən A nöqtəsindən həmin müstəviyə qədər olan məsafəni tapdım. Bu elə AD-nin özü oldu. Mən yenidən A-dan, belə deyim, SK-ya perpendikulyar endirə bilmərəm. Çünki bu müstəviyə bir dənə perpendikulyar endirmək olur. Ona görə də A-dan bu müstəviyə qədər olan məsafə elə 12-dir.
Yəni 2 dənə məsafə ola bilməz də. Bu müstəviyə qədər olan məsafə bir dənə 12-dir. Bəsdir, bu qədər. Ona görə A-dan SK-ya qədər olan məsafəni tapmaq mümkün deyil. BN-ə qədər olan məsafəyə baxaq. Baxın, A-dan BN-ə nə edəcək? Perpendikulyar endirəcək. Bu da elə AB-nin özüdür. Nə qədərdir? 15. Sonra MF. MF hansıdır? Bu. Düzdür. A-dan MF-ə qədər olan məsafə. AM-in özüdür. AM-dəki hündürlükdür də 16,2. Sonra NK-ya baxaq. A-dan NK. Baxın, A-dan NK-ya qədər olan məsafə tapmaq mümkündür? Yox. Çünki NK, M, N, K, F müstəvisinin üzərindədir. Mən həmin müstəviyə bir dənə perpendikulyar endirdim. Həmin müstəviyə qədər olan məsafəni tapdım. Düzdür? Bir dənə perpendikulyar endirdim. Təzdən bu NK-ya, NK tilinə perpendikulyar endirə bilmirəm. Ona görə NK-ya qədər olan məsafəni də tapmaq mümkün deyil. İndi MN-ə qədər olan məsafəyə baxaq. MN budur, düzdür? Onda A-dan MN-ə qədər olan məsafəni tapmaq üçün A-dan MN-ə perpendikulyar endiririk. Bu AM-in özüdür. AM-dəki hündürlükdür. 16,2. 16,2 santimetr. Bir də FK. Baxın, A-dan FK-ya da həmçinin. Baxın, bu müstəviyə bir dənə perpendikulyar endirmişik. Bu müstəviyə qədər olan məsafə AD-nin özü qədərdir. 12 santimetrdir. Düzdür. Yenidən FK-ya qədər olan məsafəni tapa bilmirəm. Bu mümkün deyil. Onda hamısına qədər olan məsafəni tapdıq. Fikir verin, hansı ki həmin tillərin üzərindədir A nöqtəsi, onlara qədər olan məsafə 0-dır. X-nə qədər olan məsafə 15, X-nə qədər olan məsafə 12, X-nə qədər olan məsafə 16,2 və 3-ünə qədər olan məsafəni tapmaq mümkün deyil. Niyəsində izah etdim. Bu, A nöqtəsindən tillərə qədər olan məsafədir. Digərlərdə həmçinin, digərlərinin bu cür uzun-uzadı yazmayacağım. Çünki vaxtınızı almaq istəmirəm. Onu da beləcə deyəcəyik. Baxın, A-nı dedik, düzdür. A-nı dedik. Nə qədər təpə nöqtəsi var? A-dır, B-dir, C-dir, D-dir, M-dir, N-dir, K-dir, F-dir. Bir dəqiqə. K-dır, F-dir. A-nı dedik. İndi B-yə baxıram. Baxın, B nöqtəsi hanı bu? B-dən A-D-yə qədər. Baxın, B-dən AB-nin AB tilinə qədər, BC tilinə qədər və MB tilinə qədər olan məsafələr 0-dır. Çünki B nöqtəsi bu tillərin üzərindədir. 12 dənə til yox idi. 3-ü getdi. Neçəsi qaldı? 9-u. İndi baxın. B-dən deməli AD-yə qədər olan məsafə nə qədərdir? 15, düzdür? 15. B-dən BC-yə qədər olan məsafə nə qədərdir? BC-nin uzunluğu qədər. BC-də 12-dir. 12 santimetrdir. Düzdür? Aha. Sonra B-dən AM-ə qədər olan məsafə nə qədərdir? 15 santimetr. B-dən MB-yə qədər olan məsafə 0-dır dedik. B-dən KC-yə qədər olan məsafə BC-yə qədərdir. Yəni 12-dir. B-dən FD-yə qədər olan məsafəni tapmaq mümkün deyil. Çünki B-dən bu müstəviyə qədər olan məsafəni tapdıqda B-sə yenidən FD-yə qədər olan məsafəni tapmaq mümkün deyil. Sonra B-dən MN-ə qədər olan məsafə nə qədərdir? Baxın, bunun uzunluğu qədər. Yəni 16,2 santimetrdir. Sonra B-dən NK-ya qədər olan məsafə də həmçinin 16,2-dir. B-dən FK-ya qədər olan məsafəni həmçinin MF-ə qədər olan məsafəni tapmaq mümkün deyil. Deməli, A-nı da dedik, B-ni də dedik. Düzdür. İndi keçirik hansına? A-nı da dedik, B-ni də dedik. İndi S-yə keçirik. C-dən baxın, DC-yə qədər olan məsafə 0-dır.
BC-yə qədər olan məsafə sıfırdır. Çünki onların üzərində də S nöqtəsi. C-dən AD-yə qədər olan məsafə nə qədərdir? C-dən AD-yə perpendikulyar endirsəm 15 olur. C-dən AB-yə qədər olan məsafə C-dən AB-yə perpendikulyar endirsəm bu nə qədərdir? 12 cm olur. Sonra indi keçirəm bu yanlardakı tirlərə. C-dən FD-yə qədər olan məsafə C-dən FD-yə perpendikulyar endirsəm 15. C-dən AM-yə qədər olan məsafəni tapmaq mümkün deyil. Çünki bu baxın, diqqətlə baxın, hətta göyrəklə göstərim bunu sizə. Bu C-dən bu müstəviyə onsuz da bir dənə perpendikulyarı endirdik. Yenidən perpendikulyar, yenidən iki dənə məsafə tapa bilmirik axı. Düzdür, artıq həmin müstəviyə qədər olan bir dənə məsafəni tapmışıq da. AM-yə qədər olan məsafəni tapmaq mümkün deyil. MB-yə qədər olan məsafə C-dən MB-yə qədər olan məsafə CB-nin uzunluğu qədərdir, 12 cm-dir. C-dən də ki SK-yə qədər olan məsafədə 0-dır, çünki C elə SK-nın üzərindədir. Keçirəm indi üstlərə. C-dən yenə MN-ə qədər olan məsafəni tapmaq mümkün deyil, bayaq dediyim kimi. C-dən MF-ə qədər olan məsafəni də həmçinin tapmaq mümkün deyil. C-dən FK-yə qədər olan məsafə nə qədərdir? SK qədərdir. Yəni 16.2-dir. C-dən NK-ya qədər olan məsafə C-dən NK-ya perpendikulyar endiririk. Bu da elə 16.2 olmuş olur. Digərlərdə həmçinin eyni şəkildə. Deməli, bunu dedik, bunu dedik, bunu dedik, D-ni də deyək. Deməli, D-dən AD-yə qədər olan məsafə 0-dır. DC-yə qədər olan məsafə 0-dır. Çünki həmin tərəflərin üzərindədir D nöqtəsi. D-dən AB-yə qədər olan məsafəni tapmaq mümkün deyil. BC-yə qədər olan məsafə nə qədərdir? D-dən BC-yə perpendikulyar endirirəm 15. İndi keçirəm yanlara. D-dən AM-yə qədər olan məsafəni tapmaq üçün D-dən AM-yə perpendikulyar endirirəm olur AD, yəni 12 cm. D-dən FD-yə qədər olan məsafəni tapmaq mümkün deyil, çünki FD-nin üzərindədir D nöqtəsi. D-dən KC-yə perpendikulyar endirirəm, eləyir 16.2. Deməli D-dən KC-yə qədər olan məsafə 16.2-dir. Sonra D-dən MB-yə qədər olan məsafəni tapmaq mümkün deyil. D-dən deməli bircə dəqiqə. Dedikdə yanları dedi. İndi keçirik üstdəkilərə. D-dən MF-ə qədər olan məsafə nə qədərdir? Baxın, DF-in uzunluğu qədər. DF nə qədərdir? 16.2. D-dən FK-ya qədər olan məsafə də həmçinin. D-dən FK-ya perpendikulyar endiririk DF-in uzunluğu qədər. DF-dəki 16.2-dir, hündürlükdür. D-dən K MN-ə qədər, bir də NK-ya qədər olan məsafəni də tapmaq mümkün deyil. Belə, həmçinin digərlərdə. Digərlərində deyək, sonra keçək sonuncu tapşırığımıza. Deməli, S-ni dedik, D-ni dedik, indi M-ə keçirəm. Baxın, M-dən. Bircə dəqiqə. M-dən hansı, M hansı tillərin üzərindədir? M-nin, MF-in, bir də MA-nın, düzdür. M-dən bu tillərə qədər olan məsafələr 0-dır. İndi keçirəm digərlərinə. M-dən AB-yə qədər olan məsafə, həmçinin AD-yə qədər olan məsafə AM-in uzunluğu qədərdir. Çünki AM bu müstəviyə nədir? Perpendikulyardır. Yəni AM-dən AB-yə endirilmiş perpendikulyar AM-dir. AM-dən AD-yə endirilmiş perpendikulyar AM-dir. AM-in də uzunluğu 16.2-dir. Deməli AM-dən AB-yə və AD-yə qədər olan məsafə 16.2 cm-dir. Sonra M-dən biz M-ə baxırıq da, düzdür. M-dən deməli NK-ya qədər olan məsafə M-nin uzunluğu qədərdir. Yəni bu neçədir? 15, yəni 15 cm-dir. M-nə qədər olan məsafə. Sonra bircə dəqiqə. M-dən FK-ya qədər olan məsafə MF-in uzunluğu qədərdir. Yəni 12 cm-dir. M-dən FD-yə qədər olan məsafə MF-in uzunluğu qədərdir, yəni görürsünüz 12 cm-dir. M-dən deməli bircə dəqiqə. NK-ya qədər olan məsafəni demişik. Hə, bir də baxın bu NB-yə qədər olan məsafədə M-dən NB-yə qədər olan məsafədə 15 cm-dir. Baxın,
M'dən BC-yə qədər olan məsafəni, DC-yə qədər olan məsafəni və KC-yə qədər olan məsafəni tapmaq mümkün deyil. 3-ünə qədər olan məsafəni tapmaq mümkün deyil. 3-ü 0 olur, qalanlar da var. Deməli, M-i də tapdıq. Gəlin, N, K, F-i də deyək. Deməli, N. Deməli, N hansı tillərin üzərindədir? M, N-in, K, N-in, bir də M, B-nin. M-dən bu tillərə qədər olan məsafə 0 olacaq. Düzdür. İndi keçirəm digərlərinə. N-dən MF-ə qədər olan məsafə, həmçinin MA-ya qədər olan məsafə. Hər biri MN-in uzunluğu qədər olacaq. Düzdür? MN-in uzunluğu nə qədərdir? 15 cm. Deməli, M-dən MF-ə, AM-ə qədər olan məsafə 15 cm-dir. Sonra, göy rəngdən çəkmədiklərim. Sonra, N-dən BC-yə qədər olan məsafə nə qədərdir? 16 da, baxın, N-dən BC-yə qədər olan məsafədə, AB-yə qədər olan məsafədə görsünüz, MB-nin uzunluğu qədərdir. Bu da ki, 16 da, 10 da 2-dir. Aha. Sonra, N-dən FK-ya qədər olan məsafə və KC-yə qədər olan məsafə ilə NK-nın uzunluğu qədərdir. Yəni, 12 cm-dir. 12 cm-dir. Yerdə qalan bu üçündəki tapmaq mümkün deyil. Niyəsində bayaqlarda izah etdim. K-nı da deyək. Hamısını demək istəyirəm, digərlər də belə olacaq deyib üstündən keçmək istəmirəm. İstəyirəm hamısını deyim, siz də hamısını başa düşəsiniz. Deməli, K nöqtəsinə baxın. K nöqtəsindən yenə bütün tillərə qədər məsafə. Aydındır ki, K hansı tillərin üzərindədir ki, üzərindədirsə həmin tillərə qədər olan məsafə sıfırdır. Yəni, NK-ya qədər, KC-yə qədər, FK-ya qədər bunların üzərində də axı K nöqtəsi. Ona görə bu tillərə qədər məsafələr sıfırdır. Sonra, baxın. K nöqtəsindən BC-yə və DC-yə qədər olan məsafə KC-nin uzunluğu qədərdir. Çünki bunların hər ikisində perpendikulyar olan KC-dir. KC-də 16 tam 12-dir. Deməli, K-dan BC və DC-yə qədər olan məsafə 16 tam 10-da 2-dir. Sonra K-dan FD və MF tillərinə qədər olan məsafə həmin tillərə indirilmiş perpendikulyardır. Bu da ki, elə FK-nın özüdür. FK-dakı DC-nin uzunluğu qədərdir. Yəni, 15 cm-dir. Sonra, K-dan MB-yə qədər olan məsafə və MN-ə qədər olan məsafə K-dan onlara indirilmiş perpendikulyardır və həmin perpendikulyarın uzunluğu elə NK-nın uzunluğu qədərdir. NK-dakı BC-nin uzunluğu BC-də AD, yəni 12 cm-dir bunlar. Aha. Digər üçüdəki, baxın, bu üçünə qədər olan məsafəndəki tapmaq mümkün deyil və nəhayət F nöqtəsindən də digər tillərə qədər olan məsafəni də tapaq, sonra da keçək sonuncu tapşırığa. Baxın, F-dən MF-dir, FK-dir, FD-dir. Bu tillərə qədər olan məsafə 0-dir, çünki onun üzərindədir, düzdür. Onda F-dən NK-ya və KC-yə qədər olan məsafə NK-nın uzunluğu qədərdir. Çünki NK bunların ikisində də perpendikulyardır, düzdür. Üzr istəyirəm, FK bunların ikisində də perpendikulyardır. FK-nın uzunluğu nə qədərdir? DC-nin uzunluğu qədərdir, 15 cm-dir. Onda FK, F nöqtəsindən NK və KC tillərinə qədər olan məsafə 15 cm-dir. Sonra F-dən DC tilinə qədər və AD tilinə qədər olan məsafə FD-nin uzunluğu qədərdir. Yəni 16 tam 10-da 2 cm-dir. Çünki FD AD-yə də perpendikulyardır, DC-yə də perpendikulyardır. Düzdür. Sonra F-dən MN-ə və AM-ə qədər olan məsafə FM-in uzunluğu qədərdir. Çünki FM MN-ə də, AM-ə də perpendikulyardır. MF-in uzunluğu da 12 cm-dir. Onda F nöqtəsindən MN və AM tillərinə qədər olan məsafə 12 cm-dir və digər tillərə qədər olan məsafəni də tapmaq mümkün deyil. Belə, bu da 5-ci tapşırığımız. Bütün nöqtələrdən, bütün təpə nöqtələrindən, bütün tillərə qədər olan məsafələri tapdıq.
Keçək növbəti sonuncu 6-cı tapşırığımızın izahına. Çalışma nömrə 6-da yazır ki, düz xətt üzərində olmayan nöqtədən bu düz xəttdə aralarındakı bucaq 60 dərəcə olan iki kongruent mail çəkilmişdir. Mailin uzunluğu 8 cm olarsa, maillərin oturacaqları arasındakı məsafəni tapın. Deməli, baxın, düz xətti, məsələn, A düz xətti. Bu düz xəttin üzərində olmayan nöqtə. Məsələn, A nöqtəsi. Bu nöqtədən düz xəttə aralarındakı bucaq 60 dərəcə olan iki kongruent mail çəkilib. Baxın, mail. Baxın, əvvəlcə perpendikulyarı gəlin çəkək. Perpendikulyar düz bucaq altında kəsişəndir. Düzdür. Məsələn, bu AH-dır. İndi H nöqtəsindən başqa burada bir dənə nöqtə götürsəm. Nöqtə götürsəm. A ilə həmin nöqtəni birləşdirirəm. Olacaq bu nə? AB maili və eyni mailə kongruent olan digər bir AC mailini də çəksəm, AB maili ilə AC maili bir-birinə kongruentdir. Yəni, bunların uzunluğu bir-birinə bərabərdir. Düzdür. Və bu maillərin arasındakı bucaq 60 dərəcədir. Baxın, burada nə yarandı? Burada A, B, C 3 bucağı yarandı. Düzdür. A, B, C 3 bucağı bərabər yanlı üç bucaqdır. Çünki AB tərəfi ilə AC tərəfi bir-birinə bərabərdir. Eyni zamanda bucaqlarından biri 60 dərəcə olan bərabər yanlı üç bucaqdır. Bucaqlarından biri 60 dərəcə olan bərabər yanlı üç bucaq həmçinin necə üç bucaqdır? Bərabər tərəfli üç bucaqdır. Onda bu bucaq da 60 dərəcədir. Bu da 60 dərəcədir. Düzdür. 60 dərəcədir. Onda bütün tərəflər bir-birinə bərabərdir. Yəni, AB bərabərdir, AC bərabərdir, BC. Bütün tərəflər bir-birinə bərabərdir. Mailin uzunluğu 8 cm-dir. Baxın, bu 8 cm-dir. Onda hamısı 8 cm olacaq da düzdür. Onda bütün tərəflər 8 cm olacaq. Ümumiyyətlə, bizdən nə soruşur? Mailin oturacaqları arasındakı məsafə. Baxın, AB mailinin oturacağı nədir? B nöqtəsi. AC mailinin oturacağı nədir? C nöqtəsi. Onda bu oturacaqlar arasındakı məsafə, yəni B və C nöqtələr arasındakı məsafə BC parçasıdır da. BC parçasının uzunluğu nə qədərdir? 8 cm. Onda maillərin oturacaqları arasındakı məsafə elə 8 cm olacaq. Belə, səhifə 100-də olan mövzumuzun izahı və mövzuya aid tapşırıqlarımızın izahı oldu. Bu qədər hələlik.